Realdasız, Yasamal rayon məhkəməsinin inzibati binasının qarşısındayıq. Xəbər verdiyimiz kimi bugün 4-cü dəfə 1-ci Qarabağ müharibəsi zamanı əsir götürülmüş azərbaycanlılara qarşı amansız işkəncələr verməkdə ittiham olunan erməni hərbiçilər Ludvik Mikrıçyan və Xosrovyan Alyoşanın cinayət işi üzrə məhkəmə iclası keçirildi və məhkəməyə sədirliyi Bakı Hərbi Məhkəməsinin hakimi Elbəy Allahverdiyev edirdi. Qeyd edim ki, növbəti məhkəmənin iyun ayının 30-u saat 10:30-da keçirməsi planlaşdırılır. Bu dəfəki məhkəmə iclasında zərər çəkmiş şəxslər dindirildi, onların ifadələri dinlənildi və zərər çəkmiş şəxslər ifadələrində bildirdilər ki, həmin erməni hərbiçilər o dövrdə onlara qarşı müxtəlif işgəncələr törədiblər və həmçinin zərər çəkmiş şəxslər ümumilikdə işğaldan azad olunan ərazilərdə hansı vandallıqlara şahid olduqlarını dilə gətirdilər məhkəmə qarşısında və qeyd edim ki, ilk dəfə olaraq Xosrovyan Alyoşa məhkəmə qarşısında çıxış etdi və o öz ifadəsində deməli Ludvik Mikrıçyanı 4-cü dəfə, yəni məhkəmə zalında 4-cü dəfə gördüyünü bildirdi və həmin dövrdə onunla birlikdə olmadığını qeyd etdi və məhkəmə qarşısında öz ifadəsi ilə çıxış etdi. Məhkəmədə onu dinlədilər. Bir daha xatırladım ki, növbəti məhkəmənin iyun ayının 30-unda saat 10:30-da keçirməsi nəzərdə tutulur və xatırladım ki, Ludvik Mikrıçyan və Alyoşa Xosrovyan cinayət məcəlləsinin müvafiq maddələri ilə nəzərdə tutulan cinayətləri törətməkdə əsaslı şübhələr müəyyən edildikdən sonra barələrində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Bizim Yasamal rayon məhkəməsinin binasından çatdıracaqlarımız bu qədər. Siz isə ölkədə və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə, mütləq şəkildə Real TV-nin efirini izləməkdə qalın.